Ölkədə və dünyada baş verən ən son xəbərlər xəbər portalı xəbər kanalınızda. Zəhmət olmasa kanala abunə olun və videonu bəyənin. Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələr arasında atışma baş verib. Konkret AS xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, əvvəlcə qarşı tərəfin bir neçə sərxoş silahlısı digər yoldaşları ilə əlbəyaxa çıxıb. Sonra onların olduqları yerdə partlayış müşahidə edilib. İlkin ehtimala görə atışma nəticəsində qarşı tərəfdən ölən və yaralananlar var. Bildirir ki, baş vermiş hadisəyə Azərbaycan ordusunun heç bir aidiyyatı yoxdur. Qeyd edək ki, Ermənistanın ombudsmanı Arman Tatoyan bir neçə dəqiq öncə Xocavənd rayonunun Yenikənd ərazisi yaxınlığında 2 erməninin öldürüldüyünü və 6 nəfərin də yaralı olduğunu təsdiq edib. O bildirir ki, şiddətli atışmalar davam edir. Hazırda dəqiq bilinən odur ki, döyüşlər Əsgəran qalası yaxınlığındakı postlarımız istiqamətində gedir. Təcili yardım maşınları yaralıları xəstəxanaya çatdırır. Cəlibir Az bildirir ki, ermənilərin ölməsinə və yaralanmasına səbəb öz aralarında baş verən insidentdir. Azərbaycan bu hadisəyə sadəcə müşahidəçi olaraq qalıb,